Salam değerli izleyiciler, her birinizin her vaxtınız xeyir olsun. Ve bura biz Xırdavat bazarı deyik, kəndirdə deyik, mal bazarı içində deyik. Nə desəniz bu qardaşda var, köhnədən tutmuş tədiyə kimi. O belə dip bıçaqlardır, dəhrədir, baltadır. Təkərlərinizə zincirdir, maşın təkərləri, qaz balonudur, maşınkalardır. 120 litri fliyakalardı. O belə bir-birindən güzel videolarımız sizler için gəlir. Transformatorlardı. Sizlerden de artık dərəcədə xahişimiz olur ki videolarınızı bəyənəsiniz. Sizin bəyənmələriniz bizim için vacibdir. O belə lapatkalardı, bellərdi, yabalardı. Maşın təkərləridir. Diskili hazır. Gördüğünüz her bir şey satılır. O böyle fliyakalar da var ya. Boyalar da. Kamerdir, taldır. Karmaklar da, kaçtaklarımız için. Kırıklardı. O böyle biraz etti. Çehmelerdi. Aş düzenlerdi. Ne bileyim. Alüminyum bablardı satışları. Metradı, kalpatindi, bıçaklar razına bıraktı, ev bıçağına tutmuş dip bıçağına kimi. Sonra Allah bazarını versin abi sonra. Size bir tane nömrə deyin, hatta zahmet olun. 070-658-14-15 14-15. Xeyli bazarınız olsun. Qadarlar. Deməli değerli izleyicilerimiz, bir tane böyle lapet var, sağ kardeşinde satılır. Əlaqə nömrəsi 070-658-14-15. Ətraflı çəkək sizler de görəsiniz. Sölünü çəkirik hal-hazırda. Bu ne istifadə eləmək olur? Abi sağ qadan al. Nə istəsən qadan al. Qəşəng çox. Yəni buna 3 ton yuxur, 2 ton arım, 3 ton yuxur rahat aparsın. Qəşəng içi başdır. Sağlamdır. Bir də götürüyü, çağırma, heç nə yox. Heç nə də yoxdur. Gəncədə yaşayır. Nömrə bu nömrəsi yoxsa? Ha. Tep pasport, sənəd, hər şey. Neçə deyirsən atam bunu? Bu 1500-dür. 1500-dür. Aformut kim boyuna? Aformutu yoluna koyarız da. Alanla satan arasında aformutu razılaşa yaxdılar. Razılaşa. İnşallah zəhvurarlar buna göre. Təkərləri de qəşəkdir. Əlaqə nömrəsi 070-658-14-15. Sal qardaşın nömrəsidir. Allah xeyir versin. Qadan alıram. Allah kömək olsun. Bazar olsun, qadan alıram. Bağışla qalsın.